İsmayıllının Quşəncə kəndində fermer təsərrüfatındakı üzüm bağlarında keçən il budama düzgün aparılmayıb. Nöqsanlar məhsuldarlığın aşağı düşməsinə səbəb olub. Keçən il bizim bağımızda budama düzgün, qış budaması düzgün getmədiyindən məhsuldarlıq çox aşağı idi. Quru budama üzümün sort xüsusiyyətindən, tənəyin becərildiyi şəraitdən, torpağın münbütlüyündən, tənəyin formasından, məhsulun istifadə istiqamətindən, becərilmə texnologiyasından və s. asılı olaraq aparıldığından bəzi hallarda üzümçü fermerlərimiz düzgün budamada çətinliklə qarşılaşırlar. Sort xüsusiyyəti nəzərə alınmalıdır. Sortun becərildiyi, becərmə şəraiti, yəni o dəmiyə şəraitdə olacaq, suvarma şəraitində olacaq. O cümlədən də tənəyə gözcü yükü verən zaman, ya budama zamanı mütləq hal-hazırda hökm sürən stres amilləri, məsələn, son zamanlar müşahidə olunan quraqlıq problemləri mütləq nəzərə alınmalıdır. Hal-hazırda bağlarda budama gedir. Bu məqsədlə biz orada fəhlələrə eyni zamanda bu quru budamanın aparılması qaydası, qış becərmələri və bu və ya digər sahələr üzrə fermerlərlə mütəmadi əlaqələr saxlayır və bu gün də həmin günlərdən biridir. Qeyd edək ki, Respublika ərazisində quru budama əsasən yarpaqlar töküldükdən 15-20 gün sonra başlayıb, mart ayına kimi həyata keçirilə bilər. Vahid Fəxri, Nüşabə Hidayət qızı, Space İsmayıllı.